Salam, hər vaxtınız xeyirli olsun. Xırdalanda yeni iki otaqlı evimiz satışa çıxıb. Daxil olaraq həyətə. Balaca həyəti var, görürsünüz. Kürsülüdür, tam təmir olunub. Qiyməti 25 min manatdır. Bura mətbəxidir. Bura sanuzelidir, nəzərə tutulub, əyalı olsa. Aksesuallara qalqdır. Bura bir otaq. Geniş. Burada ikinci otaq. Tam təmir olunur. Aboylar vurulur. Satışda bundan da başqa evlərimiz var. Sən gedib əlavə məlumat ala bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.